Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Günün ilk xəbər buraxılışını təqdim edirik. Studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Konstitusiya Məhkəməsinin iclası keçirildi. Parlament seçkilərinin nəticələri ilə bağlı qərar verildi. Ağsu İcra Hakimiyyətində əməliyyat, Baş Prokurorluq detalları açıqladı. Naxçıvanda gəlin maşını qəzaya düşdü. Ağır yol nəqliyyat hadisəsi zamanı ölən və yaralılar var. Sentyabrın 1-də keçirilən növbədən kənar parlament seçkiləri ilə bağlı Konstitusiya Məhkəməsində iclas keçirilib. İclasda səs vermənin nəticələri ilə bağlı qərar verilib. Görək, o qərar nədən ibarətdir? Konstitusiya Məhkəməsi sentyabrın 1-də keçirilmiş Milli Məclisə növbədən kənar seçkilərin nəticəsini təsdiqləyib. Müşavirədən sonra Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev qərarı elan edib. O bildirib ki, məhkəmənin 18 həll edici səs hüquqlu üzvlərinin hər biri qərarı imzalayıb. Qeyd olunub ki, MSK-nın yekun protokolu və ona əlavə edilmiş sənədlər seçki məcəlləsinin tələblərinə uyğundur. Xatırladaq ki, Milli Məclisə növbədən kənar seçki sentyabrın 1-də 125 seçki dairəsi və 6478 seçki məntiqəsi üzrə keçirilib. Seçkilərdə 125 deputat mandatı uğrunda 990 namizəd mübarizə aparıb. Sentyabrın 16-sında seçkilərin ümumi yekunlarına dair Mərkəzi Seçki Komissiyasının yekun protokolu tərtib olunub və komissiya üzvləri tərəfindən imzalanaraq təsdiqlənib. Bir tərəfdən güya sülh müqabiləsini imzalamağa hazır olduqlarını deyən Paşinyan hökuməti indi dediklərinin əksinə hərəkət edir. Belə ki, Ermənistanda yeni ağalarını arxalanan bəzi qüvvələr yenidən separatçı bəyanatlar verməyə başlayıb. Onların iddiaları nələrdir? Ümumiyyətlə, bitmiş münaqişəni yenidən alovlandırmaq istəyənlər kimlərdir? Sujet izləyək. Ermənistanda yenidən gülünc təxribatçı bəyanatlar səsləndirilir. Güya Qarabağda erməni əhalisinə qarşı etnik təmizləmələrin baş verdiyini iddia edirlər. Bunu keçmiş separatçı qurumun adını xatırladaraq Ermənistanın baş naziri və xarici işlər naziri deyir. Səbəb sadədir. Ermənistan Amerika Birləşmiş Ştatları və Fransanın dəstəyini arxayındır. Onlar Azərbaycanın qələbəsi ilə bitmiş münaqişəni dirçətməyə çalışırlar. Biz Amerika Birləşmiş Ştatları Konqresində güya Dağlıq Qarabağın siqutundan sonra Azərbaycanda insan haqları mövzusunda keçirilən dinləmələrdən danışmırıq. Hətta həmin dinləmələrdə separatçı rejimin təmsilçilərinin iştirakından da bəhs etmirik. Rəsmi Bakı buna artıq qəti və sərt cavab verib. Söhbət Amerika Birləşmiş Ştatları Nümayəndələr Palatasının üzvü Adam Şifin qanunvericilik təşəbbüsündən gedir. O, Amerika Erməni Milli Komitəsinin xüsusi dəstəyindən faydalanır. Senata seçkilər ərəfəsində Şif, güya Dağlıq Qarabağın gəlirlərinin bərpası haqqında qanunun qəbul edilməsini tələb edir. O, Amerika Birləşmiş Ştatları Xəzinədarlığının Xarici Aktivlərə Nəzarət İdarəsinə, Azərbaycan suveren aktivlərinə sahib olan bütün Amerika maliyyə qurumlarının məlumat verməsini məcbur edir. Qanun qəbul olunduğu halda prezident həmin aktivlərlə bağlı əməliyyatları bloklamaları və bloklandıqdan sonra 90 gün ərzində onları müsadirə etməlidir. Həmçinin güya Qarabağdan qovulmuş ermənilər üçün gəlirlərin bərpası fondu yaradılması və onlara kompensasiyalar verilməsi təklif edilir. Aydındır ki, Şif, Kaliforniyadakı erməni diasporu və lobby qruplarının dəstəyini qazanmaq niyyətindədir. Qeyd eləyək ki, 2021-ci ilin dekabrında Şif, Ermənistan-Amerika dostluq münasibətlərinin möhkəmlənməsinə və inkişafına, böyük töhfəsinə görə Ermənistanın dostluq ordeni ilə təltif edilmişdi. 2011-ci ildə isə eyni dırnaqarası xidmətlərinə görə Mixtar Qoş medalı almışdı. Məhz onun ofisi qarşısında keçən ilin avqustunda ermənilər etiraz aksiyası keçirərək ondan Laçın dəhlizinin açılması üçün ciddi addımlar atmağı tələb etdilər. Onlar təkidlə tələb edirdilər, çünki görünür, bu tamaşaya pul xərclənib və borcu qaytarmaq lazımdır. Amerika Birləşmiş Ştatları Konqresinin əxlaqsızlığı bizi artıq təəccübləndirmir. Biz hələ də 1992-ci ildə qəbul edilmiş 907-ci düzəlişi xatırlayırıq. Əslində, bu, işğal qurbanı olan ölkəyə qarşı ədalətsiz sanksiyaların tətbiqi və işğalçı ölkənin birmənalı dəstəklənməsi idi. Üstəlik, bu, Şuşanın işğalı və Xocalı soyqırım ilində baş vermişdi. Qeyd eləyək ki, daha əvvəl Amerika Birləşmiş Ştatları Konqresinin Erməni Məsələləri üzrə Komitəsinin həmsədri Frank Palloni və Nümayəndələr Palatasının üzvü Nikol Maliotakis Avropa, Avrasiya və Mərkəzi Asiya Yardım Fondu çərçivəsində Ermənistana maliyyə yardımını 100 milyon avroya qədər artırmağı təklif etmişdilər. Məqsəd yenə də güya Qarabağdan məcburi köçkün düşən ermənilərə dəstək vermək idi. Həmçinin sanki eyni mətindən çıxarılmış kimi Freedom House-un sifarişdə araşdırmaları
iddialarını Qarabağın reallaşmayan dırnaqarası naziri Vardanyanın dostu Samantha Power'dan gələn bəyanatları, Avropa Parlamentinin deputatı Natali Lazo'nun çıxışlarını xatırlayaq. Layiq olduğu həbsdə olduğu halda Vardanyanı qəhrəmanlaşdıran və onun üçün sülh göyərçini imicini yaradan Amerikalı Edelman Consulting firmasının apardığı kampaniyanı da unutmayaq. Bütün bunlar Amerika Birləşmiş Ştatları və Fransanın Ermənistana silahlanma yardımı və bu ölkəni anti-Rusiya sanksiyalarını həyata keçirmək üçün bir növ mərkəzə çevirmək imkanlarını yaratmaqla birlikdə eyni zəncirin halqalarıdır. Məhz buna görə də Ermənistan rəhbəriyi öz çıxışlarında bu qədər cəsarətləndi. Görünür, ermənilərin zəif yaddaşı var. Əvvəlki səhvlərinin onlar üçün necə nəticələndiyini unudublar. Xatırladaq ki, ötən il onların qəfil revanşist ideyaları Qarabağda antiterror əməliyyatları ilə başa çatdı. Axı 2020-ci ilə qədər Azərbaycan bu məsələni sülh yolu ilə həll etməyi təklif edirdi və müharibədə qələbədən sonra Ermənistan ordusunun Qarabağdan çıxmasını tələb edirdi. Onlar bunu eşitmədi və qərb himayədarlarının vədləri fonunda cəzasızlığa inandılar. Sonda Ermənistan rəhbərliyinə və onların Amerika Birləşmiş Ştatları və Fransadan olan dostlarına Azərbaycan prezidenti İlham Əliyevin sözlərini xatırladırıq. Ermənistanın nə qədər havadarları olsa da heç kim bizi dayandıra bilməz. Bizim siyasətimiz beynəlxalq hüquqa əsaslanır. Bizim Ermənistan ərazisinə iddiamız yoxdur. Lakin onlar da öz iddialarından əl çəkməlidirlər. Bizimlə əsassız iddialar və şantaj dili ilə danışmaq onlara baha başa gələcək. Ağsu rayon icra hakimiyyətində əməliyyat keçirilib. Hüquq mühafizə orqanları tərəfindən keçirilən əməliyyatın icra hakimiyyətində korrupsiyaları ilə bağlı olduğu bildirilir. Baş prokurorluq əməliyyatın detallarını açıqlayıb. Ağsu rayon icra hakimiyyətinin ərazi idarəetmə və yerli özünü idarəetmə orqanları ilə iş şöbəsinin müdiri Feyzullayev Sənan Nadiroğlu və əmək məsələləri dövlət xidmətinin Şamaxı ərazi şöbəsinin torpaqların idarə edilməsi və istifadəsinə nəzarət sektorunun Ağsu rayonu üzrə məsləhətçisi Əskərov Vüqar Səxavət oğlunun qanunsuz hərəkətləri ilə bağlı həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində cinayət işi başlanıb. Aparılmış istintaq əməliyyat tədbirləri ilə Vüqar Əskərov və Sənan Feyzullayevin cinayət əlaqəsinə girərək aidiyyatı dövlət orqanlarının səlahiyyətli vəzifəli şəxslərinin qərarlarına qanunsuz təsir göstərməklə Ağsu rayon ərazisində yerin təkindən istifadəyə dair icazə verilməsi üçün vətəndaşdan müxtəlif məbləğlərdə pul vəsaitini tələb etmələrinə və almalarına əsaslı şübhələr müəyyən edilib. Toplanmış ilkin sübutlar əsasında Vüqar Əskərov və Sənan Feyzullayevə Cinayət Məcəlləsinin 312-1-ci, yəni nüfuz alveri maddəsi ilə İttiham elan edilməklə müstəntiqin vəsadəti və ibtidai araşdırmaya prosessual rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında Binəqədi rayon məhkəməsinin qərarı ilə ev dustaqlığı əsas və vəzifədən kənarlaşdırma əlavə qətimkan tədbirləri seçilib. Hazırda cinayət işi üzrə bütün halların tam və hər tərəfli araşdırılması davam etdirilir. Naxçıvanda gəlin maşını qəzaya düşüb. Hadisə Naxçıvan Sədərək avtomobil yolunun 23-cü kilometrliyində qeydə alınıb. Ford və VAZ-2106 markalı avtomobillərin toqquşması nəticəsində ölən və xəsarət alanlar var. Naxçıvan Sədərək magistralının 23-cü kilometrliyində iki avtomobilin toqquşması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə nəticəsində VAZ-2106 və Ford markalı avtomobillər toqquşub və VAZ-2106 markalı avtomobilin sürücüsü Təbriz Məmmədov hadisə yerində dünyasını dəyişib. Digər xəsarət alan iki nəfər isə Naxçıvan mərkəzi xəstəxanasına yerləşdirilib. Qeyd edək ki, hadisə Fərid Rəsulov adlı şəxsin toy günündə baş verib. Yaralılardan biri Tağıyev Elvin Zeynəlabdin oğlu, Naxçıvan şəhər sakini Muxtar Respublika Xəstəxanasının travma şöbəsinə yerləşdirilmişdir. Xəstənin diaqnozu sol mild dirsək sümüyünün sınığı olmuşdur ki, xəstəyə lazımi tibbi müdaxilə olunmuşdur. Digər xəstə Çəncəli rayon sakini Əsgərli Təbriz Yadlı oğlu, Təpə nahiyəsi və sifətin kəsilmiş yarası, kəllə beyin travması diaqnozu ilə reanimasiya şöbəsinə yerləşdirilmişdir. Xəstənin vəziyyəti orta ağır qiymətləndirilir və lazımi müalicə davam elətdirilir. Bakıda kütləvi dava baş verib. Hadisə Xətai rayonunun Əhmədli qəsəbəsində qeydə alınıb. Daxili İşlər Nazirliyi hadisə ilə bağlı məlumat yayıb. Bakının Xətai rayonunun Əhmədli qəsəbəsində kütləvi dava baş verib. İlkin məlumata görə hadisəyə səbəb Fənərbağça Qalatasaray futbol oyunu olub. Belə ki, hər iki klubun fanatları oyun bitəndən sonra mübahisə ediblər. Əlbəyaxa dava polisin müdaxiləsindən sonra dayandırılıb. Hadisə ilə əlaqədar Daxili İşlər Nazirliyi məlumat yayıb.
Ərazi üzrə polis orqanında təhqiqat araşdırması başlanılıb. Əlavə məlumat veriləcək. Astarada isə bədbəxt hadisə yaşanıb. Belə ki, qaynaq işləri aparan 37 yaşlı şəxsi elektrik cərəyanı vurub. Hadisə rayonun Seləkəran kənd ərazisində qeyd alınıb. Astarada şirkət işçisini elektrik cərəyanı vurub. Hadisə Astara rayonunun Seləkəran kəndi ərazisində baş verib. Məlumata görə, şirkət əməkdaşları mobil operatorların birinin kənarında, mühafizə zolağında qaynaq işləri aparıblar. Bu zaman Lənkəran rayonunun Gərmətük qəsəbə sakini Elgün Məlikov ərazidən keçən yüksək gərginlikli elektrik cərəyanına toxunub və cərəyan onu vurub. Cavan uşağıdır, sakit uşağıdır, işgüzər uşağıdır, fəhləli eləyirdi. Bir də xəbər gəldi ki, tok vurulub, Astarada iş yerində vurub. İki ilə yetişdirdi, üç nəfər vurub. Üçümüz də, üçüsü də elə qohum idilər. Biri dostu idi, biri də ki, əmsoğlu idi. Bir yerdə işdirdilər. Orada tok vurub onu. Meyit daxili və xarici müayinə olunması üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Qeyd edək ki, Elgün Məlikov ailəli olub. Faktla bağlı araşdırma aparılır. Belə, hörmətli tamaşaçılar, bu sahada çatdıracaqlarımız bunlardır. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom və Baktelekomda 10-cu, Sitinet 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 66, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.